Qax rayonunun Lələli kəndində gənclər arasında insident baş verib. 23 yaşlı şəxs həmkəndlisi 22 yaşlı Orxan Qəhrəmanova bıçaqla xəsarət yetirib. Zərər çəkən döş qəfəsinin sol nahiyəsinin kəsilmiş deşilmiş xəsarəti ilə xəstəxanaya çatdırılıb. Onun vəziyyəti orta ağır qiymətləndirilir. Cinayəti törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Faktla bağlı Qax rayon polis şöbəsində araşdırma aparılır.